Elcan, hər vaxtınız xeyir sizi və tamaşaçıları salamlayıram. Sənin də məlumat verdiyin kimi hazırda biz Rusiyanın paytaxtı Moskvadayıq və Prezident İlham Əliyevin Moskvaya Rusiya Prezidenti Vladimir Putinin dəvəti ilə işgüzar səfəri bugün reallaşır və onu da qeyd etmək istəyirəm ki, Moskva vaxtı ilə saat 3 radələrində Prezident İlham Əliyevlə Rusiya Prezidenti Vladimir Putin arasında təkbətək görüş olacaq və təkbətək görüşdə bir sıra vacib məsələlərə toxunulacaq. Elə Kremlin də sözçüsünün vurğuladığı kimi Azərbaycanla Rusiya arasında geniş əməkdaşlıq platforması var və eyni zamanda siyasi dialoq da var ki, hər iki ölkənin liderləri səviyyəsində bu dialoq inkişaf etdirilir və artan xətt üzrə inkişaf edir desə yəqin ki, yanılmarıq və bir məqama diqqət çəkmək istəyirəm. Görüş çərçivəsində daha sonra təkbətək görüşdən sonra Prezident İlham Əliyevin və Rusiya Prezidenti Vladimir Putinin Baykal-Amur magistral xəttinin veteranlarının o tikintisində iştirak edən veteranları ilə görüş planlaşdırılır və ümumiyyətlə Baykal-Amur magistral xəttinin əhəmiyyəti kifayət qədər vacibdir. Həm region üçün, ələxsusə Rusiya üçün, çünki məhz 1974-cü ildə bu dəmir yolu xəttinin tikintisi başlanıldı və 1975-ci ildən isə prosesə azərbaycanlılar da cəlb olundu və Ulu Öndər Heydər Əliyev birbaşa olaraq bax bu magistral xəttin tikintisində iştirak edirdi və o Baykal-Amur magistral xəttinin komissiyasının sədri idi və həmin o komissiyanın sədri olduğu vaxt ərzində isə çox qətiyyətli qərarlar verərək magistral xəttinin xarici mütəxəssislərin deyildi ki, məhz belə bir ifadələr işlənilirdi ki, bu magistral xəttin tikintisi dayandırılsın, çünki çox qəlizdir, çox çətindir. Lakin Ulu Öndər Heydər Əliyevin qətiyyətli belə deyək, qərarları ilə magistral xəttin tikintisi başa çatdırıldı. Və bəzi məqamlara diqqət çəkmək istəyirəm ki, qərb sahəsinin uzunluğu həmin o Baykal-Amur magistral xəttinin 210 kilometridir və onun 210 kilometrliyində Ulkan stansiyası tikildi və həmin tikintisi reallaşdırılan stansiya azərbaycanlıların məhz əməyi sahəsində tikildi və həmin stansiyaya səfər edən şəxslər də o ərazilərdə Azərbaycan ornamentlərini görə bilərlər. Çünki tikintisi gedən vaxt ərzində Baykal-Amur magistral xəttinin o belə deyək işləyən orada həmin tikintini reallaşdıran şəxslərin yaşaması üçün də bir şəhərcik tikilməli idi. Orada inzibati binalar, evlər, xəstəxanalar, məktəblər tikilməli idi ki, bu tikintidə də birbaşa Ulu Öndər Heydər Əliyevin qərarları ilə reallaşırdı ki, 2 aydan daha əvvəl, yəni o istifadəyə verilməli idi, ondan 2 ay əvvəl istifadəyə verildi. Bu isə təbii ki, azərbaycanlıların həmin vaxt üçün uğuru hesab olunurdu. Və ümumiyyətlə, SSR ilə Çin arasındakı münasibətlərin pozulmasından sonra bu magistral xəttin dünyada nüfuzu daha da artdı və eyni zamanda onu da diqqət çəkmək istəyirəm ki, 1974-cü ildə tikintisi başlanılan bu magistral xətt 1980-ci ilin ortalarında istifadəyə verilməli idi ki, tamamilə bitməli idi onun tikintisi. Lakin orada bəzi qəliz məqamlar ortaya çıxmışdı, çətin məqamlar ortaya çıxmışdı ki, mütəxəssislərin səhv qərarları nəticəsində o ərazilərdə Sevramuysk tunelində bəzi problemlər yarandı. Hətta orada kifayət qədər həyatını itirən şəxslər də oldu tikinti prosesində və Ulu Öndər Heydər Əliyev o ərazilərə səfər edərək, hətta həmin hadisə şahidləri danışır ki, özü tunelə daxil oldu, dizdən bəlkə də biraz yuxarı olan su ilə uzun yollar gedərək, təbii ki, yanında tikintidə iştirak edən şəxslərlə birlikdə o həmin proseslərdə yaxından iştirak edərək geri döndü və elə yerindəcə iclas keçirdi və belə deyək, o Sevramuysk tunelinin ətrafından bir yolun çəkilməsi qərarı alındı ki, tunelin tamamilə istismara verilməsinə və bugün də Rusiya məhz həmin o dəmir yolu xəttinin strateji əhəmiyyətindən danışarkən Ulu Öndər Heydər Əliyevin də orada əvəzsiz rolunu, danılmaz rolundan da söhbət açır. Və məhz proseslər fonunda 15 il gecikən həmin o tunel də istismara verildi və 1988-ci ildə qatarların istismarı başlanıldı ki, tamamilə artıq qatarlar dəmir yolu xəttinə buraxıldı və 2003-cü ildə tamamilə
Baykal-Amur magistral xətti istifadəyə verildi və tamamilə bitdi və bugün dünyada Baykal-Amur magistral xətti həmin o BAM həm çətinliyi, həm qəlizliyi, həm də ümumiyyətlə strateji və tarixi əhəmiyyəti kifayət qədər vacibdir, kifayət qədər genişdir. Belə, təbii ki, bir neçə dəqiqədən sonra qeyd etdiyim kimi həmin o BAM-ın iştirakında həm azərbaycanlılar, həm digər millətlərin nümayəndələri də olmaqla Rusiya prezidenti Vladimir Putin və Azərbaycan prezidenti İlham Əliyev arasında da görüş keçiriləcək və bugün həmin o 50 illiyi tunelin və BAM-ın 50 illiyi münasibəti ilə bu görüş təşkil olunur. İnformasiyalarımız yeniləndikcə daha ətraflı məlumat verməyə çalışacaq. Hazırda isə biz Kremlin ərazisindəyik. Birazdan görüş başlayacaq və biz yenidən izləyicilərimizə informasiya ötürəcəyik.